Atomun bura qədər açıqladığımız maraqlı quruluşunu təmin edən bəzi qüvvələr var. Bunu anlamaq üçün əvvəlcə atomun mərkəzinə, yəni nüvəsinə baxaq. Məsələn, karbon atomunun nüvəsinə. Karbon atomunun atomar çəkisi 6-dır. Bu deməkdir ki, nüvəsində 6 ədəd proton var. Ancaq maraqlı məqam var. Protonların hamısı müsbət elektrik yükünə malikdir və eyni yükə malik zərəciklər bir-birini itəliyirlər. Bəs bir-birini itəliyən protonlar necə olur ki, birlikdə dayanırlar? Elm adamları protonları birlikdə saxlayan bir qüvvənin olduğunu fərz etmiş və buna güclü nüvə qüvvəsi adını vermişlər. Bu güclü nüvə qüvvəsi atomun içindəki 3 əsas qüvvədən biridir. İkinci qüvvə protonların yanındakı neytronlara təsir edən zəif nüvə qüvvəsidir. Üçüncü qüvvə isə atomun nüvəsinin ətrafında fırlanan elektronları orbitdə saxlayan elektromaqnit qüvvəsidir. Elektronlar mənfi yüklüdürlər və müsbət yüklü nüvəyə doğru elektromaqnit qüvvəsi ilə cəzb olunurlar. Fırlanarkən meydana gələn mərkəzdən qaçma qüvvəsi elektromaqnit qüvvəsini tarazlayır və beləliklə elektronlar daima orbitlərində qalırlar. Sadəcə atoma təsir edən bu üç əsas qüvvədən əlavə, bir də bütün kainata təsir edən dördüncü qüvvə də var. Bu qüvvə yerin cazibə qüvvəsidir. Bura qədər danışdıqlarımız bütün fizika kitablarında var. Ancaq çox vaxt bir həqiqətdən bəhs edilmir. Kainatdakı bu dörd əsas qüvvənin gücü bir-birindən çox fərqlidir və bu fərq çox incə müvazinətə əsaslanır. Məsələn, güclü nüvə qüvvəsi yerin cazibə qüvvəsindən təqribən milyard dəfə milyard qədər böyükdür. Güclü nüvə qüvvəsi ilə elektromaqnit qüvvəsi arasında isə milyon dəfə milyondan daha böyük fərq var. Əgər bu dəyərlər biraz fərqli olsaydı, nə baş verərdi? Məsələn, hal-hazırda əgər bədəninizi təşkil edən atomların güclü nüvə qüvvəsi biraz zəifləsə, bədəniniz bir anda parçalanır. Bunun üçün sadəcə, mində bir ölçüdə fərq belə kifayət edər. Ancaq bədəninizi və digər maddələri təşkil edən atomlar 4 əsas qüvvənin həssas müvazinəti sayəsində daima sabit saxlanırlar. Dörd əsas qüvvənin ölçülərindəki bu dəqiqlik elm adamlarını çox təəccübləndirmişdir. Məşhur astrofizik Paul Davis belə deyir. Əgər biraz fərqli ölçülər seçilsəydi, kainat daha fərqli yer olacaqdı və böyük ehtimalla onu görmək üçün biz burada olmayacaqdıq. İnsan kosmologiyanı tədqiq etdikcə bu ağlasığmazlıq getdikcə daha da artır. Kainatın başlanğıcı haqqındakı bu kəşflər kainatın heyran edici həssaslıqla nizamlandığını göstərir. Kainatın heyran edici həssaslıqla nizamlanması, yaradılması deməkdir. Bu həqiqətin digər diqqət çəkən cəhəti isə onu ifadə etmək üçün istifadə edilən məfhumlar açıqlandıqda üzə çıxır. Elm adamlarının kainatdakı fiziki qüvvələri 4 əsas qüvvə kimi tərif etdiklərini bildirdik. Bu tərif nə üçün bu qüvvələrin mövcud olduğunu və çox müvazinətli olduğunu açıqlaya bilməz. Əgər bu təriflərdən də dərinə getsək, kainatı üstün qüdrət sahibi olan Allahın hər an nizam içində saxladığını görərik. Müasir fizikanın aşkar etdiyi bu həqiqət, əslində Quranda 1400 il əvvəl bildirilmiş sirri kəşf etmişdir. Həqiqətən Allah göyləri və yeri zaval tapmasınlar, öz mehvərindən çıxmasınlar deyə tutub saxlayır. Əgər öz mehvərindən çıxsalar, ondan başqa onları heç kəs tutub saxlaya bilməz. Doğrudan da Allah həlimdir, bağışlayandır.